Bakıda özünü polis əməkdaşı kimi təqdim edən şəxs saxlanılıb. Məlum olub ki, Vüsal adlı şəxs guya dövlət qurumlarından birində işə düzəldəcəyinə söz verərək qarşı tərəfdən 17 min manat pul alıb. Suraxanı rayon polis idarəsinin 32-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdiyi tədbirlər nəticəsində vətəndaşın etibarından sui-istifadə edərək deladuzluq etməkdə şübhəli bilinən paytaxt sakini Vüsal Babayevin polis işçisi olmadığı halda özünü Daxili İşlər Nazirliyinin əməkdaşı kimi təqdim etdiyi sübuta yetirilib. Saxlanılan şəxsin idarə ətdiyi avtomobildən müxtəlif ərzələr, polis əməkdaşının geyim formaları, 6 ədəd mobil telefon danışıq kartı, o cümlədən həmin şəxsin polis geyimində olan fotoşəkilləri maddi sübut kimi götürülüb. Vüsal Babayev barəsində Cinayət Məcəlləsinin dələduzluq maddəsinin müxtəlif bəndləri ilə cinayət işi başlanıb. İstintaq hərəkəti davam etdirilir. Onun paytaxt ərazisində digər analoji cinayət etdiyi istisna olunmur. Vüsal Babayevin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Suraxanı rayon polis idarəsinə və ya Şəhər telefonlarından 012 427 0222 Habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi ilə əlaqə saxlayaraq məlumat verə bilərlər.